canlı ifalar olacaq səhər çağında və musiqili qonaqlarımızı təqdim etməyin vaxtıdır. Rəşid Behbudov adına Mahnı Teatrının solisti Rövşən Qəhrəmanov bizimlə bərabərdir. Onu müşahidə edəcək. Elvin. Səhər çağının yaxın dostu, bəli, Elvin Fəridli. Xoş Sabahınız xeyir olsun. Çox sağ olun. Xoş gəlmisiniz. Hər birinizi salamlayırıq. Yəqin ki, Əhməd Hardadır filmi deyəndə ilk olaraq o gözəl bəstə Leyla nəğməsi yada düşür. Sizdən bunu eşidəcəyik. İşlər necədir? Yaxşıdır? Şükür. Biz də sizi salamlayırıq. Bütün efir qarşısında əyləşən tamaşaçıları salamlayırıq. Çox gözəl qeyd elədiniz. Musiqi festivalı günləridir. Dünən bizim Dahi Üzeyir bəyin doğum günü. Bugün Rauf Hacıyev. Xatırlanır. Və istəyirəm ki, bu gözəl musiqini ifa eləyək. Elvinlə birgə. Məmnuniyyətlə sizə işləyirik. Çox sağ olun. Buyurun. Əzizim o da attı, mən attım o da attı, mən onu ah günlərə, o məni o da attı. Leyla, yolları alır duman, üzülürəm ayrılır. Bəlkə səndə tənhasam, ümidimiz Tanrıdan. Leyla, yolları alır duman, üzülürəm ayrılıqdan. Bəlkə səndə tənhasam, ümidimiz Tanrıdan, ümidimiz Tanrıdan. Leyla, yolları alır duman, üzülürəm ayrılıqdan. Bəlkə səndə tənhasam, ümidimiz Tanrıdan. Leyla, yolları alır dumaya,
üzülürəm ayrılıqdan, bəlkə səndə tənhasam, ümidimiz Tanrıdan, ümidimiz Tanrıdan.